Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Amerika Birləşmiş Ştatları Ermənistan-Azərbaycan sərhədindəki gərginliyin azaldılmasına çağırır. Yeni Sabahın məlumatına görə bu barədə öz Twitter səhifəsində Dövlət Departamentinin mətbuat katibi Ned Price bildirib. O qeyd edib ki, Vaşinqton Ermənistan-Azərbaycan sərhədində gərginliyin artması barədə xəbərləri diqqətlə izləyir. Tərəflər arasında söhbətlərin davam etdiyini başa düşürük və vəziyyətin gərginləşdirilməsinin dinc şəkildə azaldılması məqsədi ilə təmkinli olmağa çağırırıq.